Hakim partiyanın parlamentin buraxmaq haqqında qərarını necə qarşıladınız? Əvvəla bu gözlənilməz bir qərar deyildi. Bilirsiniz ki, referendum, axıncı referendumda konstitusiya bir çox əlavə dəyişiklik, bu cümlədən Azərbaycan parlamentinin səlahiyyətləri ilə bağlı məsələlərdə dəyişikliklər var. Bu baxımdan köhnə konstitusiyanın seçilmiş bu parlamentdə fəaliyyətə əksinə baxsan, referendum nəticələri rəsmi qüvvəyə minən gündən bu tərəfə qeyri qanun. Yəni əksinə növbədə keçən parlament seçkiləri referendumdan sonrakı konstitusiya dəyişikliklər Ali Məhkəmə tərəfindən konstitusiya məhkəmə təsdiq edildikdən dərhal sonra buraxılmalıdır. Və biz dəfələrlə Mərkəzi Seçki Komissiyasından, dairə komissiyalarından belə məlumat aldı ki, onlara zaman-zaman göstərişlər verilir ki, parlament seçkilərini hazırlar ki, növbədə keçən. Sonra hansısa səbəblərdən hakimiyyət yenidən qərarını dəyişirdi. Biz bunu əlaqələndirdik ölkədəki vəziyyətlə bağlı, siyasi fəallıqla bağlı, ölkə ətrafında gedən proseslərlə bağlı, xüsusən Rusiyanın Azərbaycanın təzyiqləri ilə bağlı. Görsənir ki, indiki halda bu həm ölkə daxilindəki gərginlik müəyyən mənada əlverişlidir. Eləcə də Mehriban xanımın Rusiya səfərindən sonra müəyyən bir Rusiyanın Azərbaycanda müəyyən belə deyək, seçkilərin norma keçirilməsi, davro verilməsi həll olunubdur. O da yönədə indiki məqamda bu seçkilər keçirilir. Burada bir əsas maraqlı bir məsələ budur ki, qanuni, bu parlamentin qanuni müddətinin 3-4 ay qalır. Yəni, sentyabrda artıq birisi ki, yeni parlament seçkiləri başlamalıdır. Nəyə görə bu 3-4 ay qabağa salındı? Mənim öz təhlillərim göstərir ki, növbəti ildə biz həm də növbədəkindən prezident seçkilərinə şahid olacaq və çox güman ki, payızda da prezident seçkiləri olacaq, növbədəkindən prezident seçkiləri. Prezident seçkilərinin namizədi kimi görürsünüz? İqtidarda yəqin ki, İlham Əliyev öz prezidenti müddətin yarısında gəl istifa verəcəksə, avtomatik olaraq prezident sərayətlə keçəcək birinci vitse prezidentəm, yəni Mehriban Əliyev var. Və Mehriban Əliyev da prezident sərayətlərini icra edən şəxs kimi seçkiləri keçəcək, o zaman yəqin ki, öz namizədini irəli sürəcək və beləliklə. Müxalifətdən isə təbii ki, ənənəvi olaraq Musavad, Zoxat Səməz, Azərbaycan Demokrat və ya başqa hansı bir partiya öz namizədini irəli sürəcək. Ramiz Mehdiyevin gerisindən sonra bu məhz parlament seçkilərinin gündəmə gəlməsi bir sual olacaq ki, Ramiz Mehdiyev mane olur parlament seçkilərinin? Yox, parlament seçkilərinə mane olunurdur. Parlamentin tərkibinin müəyyən bir hakimiyyətdəki qanadın tərəfdarlarından çoxunluq təşkil etməsinə əngəl ola bilərdi. Bu baxımdan bu o problemi həll edib. Yəni növbəti parlamentdə tutaq ki, indiki parlamentin loru dildə desək, böyük bir hissəsi Ermənistan Naxçıvan klanının əgər təmsilçiləri idisə, növbəti parlamentdə bu say nisbəti dəyişiləcəkdir. Mehriban xanımın belə deyək də siyasi tərəfdarlarının hesabına gücləndiriləcək də parlament. Ramiz Mehdiyevin getməsi yalnız bilans gətirib. Sonra bir ki, artıq parlament seçkiləri elə birinci vitse prezidentin nəzarəti altına keçiriləcək. Prezidentin son çıxışlarında müxalifətçilərə, müxalif liderlərə qarşı tənqidləri nəyə hesablanır? Bunun birincisi Rusiya olan bir mesajdır. Birincisi bu Rusiya olan mesajdır. Çünki Azərbaycan Xalq Cəbhəsi, bilirsiniz də, Azərbaycan müstəqilliyini əldə edilməsində siyasi təşkilat bunu deməyən deyil. Və bu müstəqilliyi də Azərbaycan Xalq Cəbhəsi əldə edib. Eləcə də mərum Heydər Əliyev, ola bizim İlham Əliyev bundan xəbərdə, o tez-tez Azərbaycan Xalq Həkimini tənqid edib. Heydər Əliyev də Naxçıvanda Azərbaycan Xalq Cəbhəsinin hakimiyyət dövründə Naxçıvan Muxtar Respublikasının rəhbəri olubdur, onun müavinləri Azərbaycan Xalq Cəbhəsinin üzvləri olub. Eləcə də baş nazir orada Azərbaycan Xalq Cəbhəsinin nümayəndə olub. Yəni Naxçıvandakı hakimiyyətin özü də Azərbaycan Xalq Hakimiyyəti, Əfəz Esmi Hakimiyyətinin bir hissəsi olubdur. Burada da Heydər Əliyev təmsil olunub. Ona görə də bu Azərbaycan Xalq Hakimiyyətinin cəbhəsinə qarşı, eləcə də yanvar ayında 92-ci də Heydər Əliyev ərizə verib Xalq Cəbhəsinin üzvü olub. Və yanvar sessiyasında da Heydər Əliyev çıxış edib, Xalq Cəbhəsini müdafiə edən Xalq Cəbhəsi və sonradan da bir neçə aydan sonra elə həmin Xalq Cəbhəsinin əli ilə Heydər Əliyev Naxçıvan Ali Sovetinin sədri olub. Hətta orada quorum yox idi, hətta orada gecə saat 1-ə qədər kommunistlər müqavimət göstərdi. O Ayas Mütəllibov tapşırıq vermiş ki, Heydər Əliyevin Naxçıvan Ali Sovetinin seçilməsi imkan verməməsini. Amma orada 36-37 nəfər Naxçıvan Xalq Cəbhəsinin nümayəndəsi var idi parlamentdə. Eləcə də xalqı yığmışdılar həmin o iclasın getdiyi binanın ətrafına. Kənardan xalqın təzyiqi, daxildə də o 30-35 nəfər kommunistlər məcbur elədi ki, tutaq ki, Heydər Əliyevin
seçilməsində mane olmasında və Heydər Əliyev quorum olmasında orada Naxçıvan Hacıyevin sədri seçildi. Yəni faktiki olaraq Heydər Əliyev hakimiyyətə gəlməsi, orada Naxçıvan dövründəki hakimiyyəti Azərbaycan Xalq Cəbhəsinin hakimiyyəti idi. Ona görə də bu birdən-birə bütünlükdə Xalq Cəbhəsi hakimiyyətə qarşı hücum eləmək, Azərbaycan Xalq Cəbhəsinə qarşı hücum eləmək ən azı bu baxımdan düzgün deyil. O bəli, mən qəbul edirəm ki, Azərbaycan Xalq Hərəkatında da, Azərbaycan Xalq Cəbhəsində də nə bu hərəkatın ruhuna uyğun, nə də bu demokratik hakimiyyətin ruhuna uyğun olmayan çoxlu insanlar olubdur, dələduzlar olubdur, bəhrələnən insanlar olubdur, Azərbaycanın müəyyən mənada o müdafiə elədiyimiz dəyərlərə yad olan insanlar olur. Amma bunu bütünlükdə bir xalq hərəkatına, bütünlükdə bir demokratik hakimiyyətə müncər eləmək düz deyil. Məsələn, belə universitetin 100 illiyi ilə bağlı çıxışında İlham Əliyev bir belə fikir dedi ki, biz tarixi bilmədiyimizə görə uzun illər işğalda qalmışıq. Bizim işğal nəticəsində mədəniyyətimiz əldən gedib, əxlaqımız əldən gedib, dövlətçiliyimiz əldən gedib. Bu tarixi öyrənmək lazım və sevmək lazım. Gənclərə verdiyim məsələ budur. Bu 1988-90-cı illərdəki hadisələr də Azərbaycan tarixinin bir hissəsidir və ən möhtəşəm hissələrindən biridir. Demokratik Cumhuriyyətin təkrar yaradılması bu hadisələrin nəticəsidir. Azərbaycan ikinci dəfə müstəqillik məhz bu hadisələr nəticəsində əldə elədi. Ona görə də əgər biz bir tərəfdən prezident deyilsə ki, tarixi unutmamalıyıq, tarixdən dərs götürməliyik, məhz tarixi unutmağımız bizi müstəmləkə vəziyyətinə salıb. Deməli, elə bu yaxın tarixi də unutmağımız və yaxud da onu ləkələməyimiz və yaxud da onu tamam başqa cürə çatdırmağımız da bizi yenidən müstəmləkə vəziyyətə gəlib çıxarda bilər. Bunları nəzərə almaq lazımdır. Mən bir şey deyim, siyasi qurumlar təbii ki, bir-birinə mübarizə aparır. Rəqabət aparır. Amma bu rəqabət deyil eləməliyik ki, bu rəqabət milli və dövlət maraqlarımıza kölgə salmaz. Məsələn, iqtidar müxalifət mübarizə aparır, burada Qarabağ itirilməməlidir. İqtidar müxalifət mübarizə aparır, burada dövlət müstəqilliyidir, suverenliyin əldə edilmədir. Bu məsələlərə, bu proseslərə kölgə salmaq olmaz. Bugün İlham Əliyev müstəqil Azərbaycan dövlətinin prezidentidir. Həmin müstəqilliyin əldə edilməsində iştirak edən qüvvələr və həmin hadisələri tamamilə düzgün olmayan bir şəkildə təhlil edir, tənqid edir və yaxud da tör-tökündə adlandırır. Necə ola bilər bu tör-tökündə bu dövlət müstəqilliyini əldə edibsə və bugünkü Azərbaycanda həmin o tör-tökündünün belə dedim, mübarizəsinin nəticəsində meydana çıxır. Bu baxımdan bəzi məsələlərdə elə bilərəm ki, həm iqtidar, həm müxalifət ifrata varır və qrup maraqlarından bəzən milli maraqlara da uyğun olmayan mövqələr sərk edir. Mən prezidentin son mövqeyini bunu belə dəyərləndirirəm. Ağzından bunu seçki alaqa çıxır kimi dəyərləndirilmə qalır. Təbii ki, seçkidən dəxil 1-2 gün sonra bu seçki məsələsi gündəmə gəlib. Seçkidən qabaq o bəyanatların verilməsi ola bilsin ki, bəli, seçkiyə də belə də də istiqamətlənmiş bir rəsmi hakimiyyəti mövqeyi ola bilər. Parlament seçkilərinə bağlı, yəqin mart ayında, aprel aylarında parlament seçkiləri seçilədir. Partiyamızdan böyle bir mövqeyi edilir. Mən partiyamızın, mən Azərbaycan müxalifətinə bu parlament seçkilərində aktiv iştirak etmə tövsiyə edəcəm. Hətta mən özüm iştirak eləməsəm belə. Başqaları hansısa biz, yox iştirak eləməyə çalışacağım ama ola bizi hansısa bir səbəbdən dinləmdir, marta qədər çox sular axacaq. Bütün müxalifətin aktiv şəkildə iştirak etmədiyin tərəflərin, çünki niyə? Biz yalnız nəyin bahasında olursa olsun prinsipinə seçkilərdə iştirak eləməməliyik. Ya qələbə, ya ölüm şüarı ilə çıxış eləməməliyik. Biz ya fəaliyyət, ya ölüm deməliyik və seçkilər naminə seçkilərdə iştirak prinsipini rəhbər götürməliyik. Çünki bu demokratik prosedurun özü bunun nəticələrindən çox-çox vacibdir. Hətta ən ciddi demokratik bir prosesdə elə nəticələr alına bilər ki, həmin nəticələr o demokratik ciddir. Məsələn, Cənubi Amerika Respublikalarının bəzilərinin tarixində demokratik seçki nəticədə elə adamlar hakimiyyətə gəldilər ki, 2-3 aydan sonra xalq qalxdı, onları üsyan yoluyla devirdi. Belə şeylər çox olur. Amma prosedurun özü qalacaq dəlidir də, mütləq keçdiniz, xalqa lazım olan adam qabağa çıxacaq, mütləq xalqa lazım olan istiqaməti verəcək, təşkilat formalaşacaq. Ona görə də biz bu demokratik prosedurun xatirində, Azərbaycanda parlament seçkilərinin xatirində, məhz parlament seçkilərində iştirak eləməliyik. Yəni, belə deyək, hakimiyyət bu adımla ersən seçki qərarı verməklə, müxalifəti qabaqlamadımı? Qətiyyən, mən elə gəlir ki, ölkələrdəki ictimai siyasi vəziyyət elədir ki, normal seçkilə keçirilər təqdirdə müxalifət iqtidarının gözləkliklərinin də artıq səs alacaq. Yəni, burada biz xalqı yalnız biz təşkilatlandırmırıq. İqtidar özünün yalnız siyasəti ilə xalqın müxalifətinin ətrafına itələyir. Yəni, biz bir tərəfdən xalqı öz tərəfimizə çəkirik. Ola bizim burada nəsə məhvəqəsizliyimiz var və yaxud da uğurlu deyil. Amma
iqtidarın fəaliyyəti daha ciddi şəkildə xalqa bizə tərəf gəlir. Yəni bu baxımdan bu demokratiyanın da gözəlliyi budur ki, elə burada müxalifət bir iş görməsə də həmişə iqtidardan bir addım qabaq, bütün dünyada belədir, bir addım qabaqda olur. Çünki niyə? Hakimiyyət də onun qüvvə fəaliyyət göstərir. Fəaliyyətinə görə məsuliyyət daşıyır. Dövlətin obyekti və subyekti problemlər meydana çıxır. Hətta obyekti problemlərə görə də ittiham olunur iqtidar. Müxalifətin isə belə bir ancaq tənqidçi mövqeyində durur və elə bir ciddi də məsuliyyət daşımır o problemlərlə bağlı, obyektiv problemlərlə bağlı. Bu baxımdan bütün dünyada belə ki, müxalifət həmişə iqtidardan bir addım qabaqda olur. Belə bir sual verir. Özəni müxalifət alanından qüvvələr arasında çox ciddiyyətlər, çox gərginliklər var. Sizcə bu parlament seçkiləri, erkən parlament seçkilərinin seçilməsi müxalifəti bir araya gətirəcəkmi? Əvvəla Azərbaycan müxalifətinin daxilində gedən proseslər Azərbaycan cəmiyyətinin, Azərbaycan iqtidarının daxilində gedən proseslərdən fərqli deyil. Necə ki, Azərbaycan iqtidarı əvvəlki illərdən fərqli olaraq, monolitləri tamamilə dağılır, çox daxili ziddiyyətlər var, klanlar arasında ziddiyyət, maraq toqquşmaları var, eləcə də ayrı-ayrı siyasi qüvvələr arasında müəyyən çaxlaşmalar var. Necə ki, cəmiyyətimizdə xalq özü öz taleyinə laqeyddir, bəzi ziddiyyətlərlə mövqə nümayiş elədir. Məsələn, adamlar elə bilir ki, Qarabağı kimlərsə, ondan kənarda kimlərsə həll eləməlidir. Tamaşaçı kimi deyəcək, yox, bu müxalifət bu Qarabağı həll eləyə bilmir. Ya iqtidar başa düşmür ki, Qarabağı həll onun vəzifəsidir. Azərbaycan konstitusiyasına görə Azərbaycan torpaqlarını qorumaq hər bir Azərbaycan vətəndaşı konstitusiyanın vəzifəsidir. Eləcə də müxalifətin özündə eyni neqativ hallar müşahidə olunur. Müxalifətdə əlavə olaraq ciddi bir faktorda naləsizlik sindromudur. Uzun illər bizim apardığımız mübarizə nəticəsiz qaldığına görə bu naləsizlik sindromu müxalifətin özünü daxildən aşılanmasına gətirib çıxardır. Baxın, fevqələrdə növbədə cənab prezident seçkiləri elan olunubdur. Amma iki dənə Azərbaycanda elə bir partiya yoxdur ki, ta ki bugün bir araya gəlib seçkidə vahid bir mövqədə nümayiş elədir. Dünən mənə yoldaşlarımız təklif edirlər ki, bir çox partiyalardan müraciət edirlər, dərhal zəng edirlər ki, bəs siz axsaqqalsınız partiyalar bir araya. Deyirəm, mən necə yığa bilərəm? İki həftə bundan qabaq müsavat təşəbbüs göstərdi. Azərbaycan müxalifəti adı altından Xalq Cəbhəsi, Əli İnsanov, müsavat bir araya gəldilər. İndi o təşəbbüs ortalıqda olur, mən təzə bir təşəbbüs qaldıra bilmərəm ki. Və mən müraciət edirəm bir o təşəbbüs göstərən qüvvədən seçkilərlə bağlı ümumi müxalif mövqeyi müəyyənləşdirsinlər. Çünki özləri də o verdikləri bəyanatdan belə görsənirdi ki, funksional əməkdaşlıq edəcəklər və ciddi milli problemlərdə bir araya gəlib, nəsə bir qərar qəbul edəcək. Yəni, vəziyyət bu şəkildədir. Onlar o vaxtı müxalifətdən real bir güc mərkəzinin meydana çıxmasına imkan vermədilər. Düşünmürdülər ki, bir aydan sonra, 20 gündən sonra növbədəkində parlament seçkiləri olacaq. İndi isə artıq biz xeylən vaxt, həmin vaxtda real bir birlik yaransadı, bugün həmin birlik bu növbədəkində parlament seçkilərlə bağlı müxalifəti tutaq ki, cəmləşdirə bilərdi, mübarizəsini təşkil edə bilərdi, ən azı müxalifətin seçkilərlə bağlı vaxt mövqeyinin ortalara çıxmasından kömək edə bilərdi. Amma indi bilirsiniz ki, bizim elə bir mərkəzimiz yoxdur. Müxalifət partiyasının biri parlamentə getməyin tərəfdadır, biri boykot etməyin tərəfdadır, biri... Yəni, çox dağınıq bir şəkildə biz bu seçkilərə gedirik. Bunu da günah dediyim kimi o yalancı birliklər yaratmağa cəhd edən adamların üzərindən düşür. Sənəmə, son prezident seçkilərdən iki dəfə namizəd olursunuz, 2013-də, 2018-ci seçkilərdə. Siz bu da parlamentdə sizin seçilmə şansınız nə qədərdir? Mən iki dəfə prezident seçkiləndə iştirak edəcəm, iki dəfə parlament seçkiləndə. Hər iki parlament seçkilərində iştirakımda %100 qalib gəlmişəm. Seçkilər saxtalaşdırıblar. Avropa Məhkəməsində müraciət eləmişəm. Avropa Məhkəməsi mənimlə bağlı, mənim dairəmdə seçkilər saxtalaşdırıblar, qərar qəbul edib. Azərbaycan Ali Məhkəməsi həmin qərarı qəbul edib, icraya yönəldi. Mənə kompensasiya ödəyiblər, düzdür mandat məsələsi həll olunub və s. Yəni, mən sübut eləmişəm ki, seçilmişəm və seçkilər saxtalaşdırıblar. İki dəfə prezident seçkilərində iştirak eləmişəm. Həmin dövrdə o prezident seçkilərində bir tək Azərbaycan Demokrat Partiyasının nümayəndələr kimi iştirak eləmişəm, amma ondan qabaq Milli Şuranın namizədi qədər səs toplamışam və kifayət qədər də o seçkilərdə əhali tərəfindən açıq şəkildə dəstəkləndiyimiz bizim özümüzün də rəis olur, siz özünüzə yəni jurnalistik iskəmi seçkilərdə mən kifayət qədər çox səs toplamışdım. Yəni, səs toplama, parlamentə düşmək şəxsən mən Sərdar Cavoğlu və Azərbaycan Demokrat Partiyası heç bir problemdir. 2005-ci ildə bizim partiyada 15 nəfər rəsmi şəkildə protokollarla təsdiq olunmuş üzvümüz parlamentə düşmüşdü 2005-ci ildə. Yəni, normal bir seçki keçirəcək də Azərbaycan Demokrat Partiyasının parlamentə təmsil olunan problemi yox. Yox, məsələn, hakimiyyətin sizə bu şansı verəcəyi əsas məsələdir? Valla, bu sualı indi hakimiyyət şansı verir deyəndə ki, biraz
düz çıxmır da. Yəni bu mane olmayacaq sizin qələbənizə. Onu ancaq hakimiyyət bilə bilər ki, hansı mülahizələrə görə məsələn şəxsən hansı partiyə mane olur. Məsələn 2005-ci ildə İlham Əliyev dediyi Rəsul Quliyevin partiyasından bir nəfər düşə bilməz. Onda biz başa düşdük, Rəsul Quliyevin münasibətinə görə bizim 15 nəfər seçilmiş adamın biri də parlamentə düşə bilməz. Hətta ondan sonraki dövrdə baxmayın ki, biz seçilmişdik, mandatımız vardı. Biz Amerikanlarla da görüşlərdə dedik ki, biz olsun da qoymayacağız, siz istəyirsiniz bizə dəstək verin, siz verməyin. Mənasız şeydir. Eləcə də tutaq ki, məsələn, başqa bir dövrdə, indiki anda hakimiyyətin hansı qüvvələrə münasibəti, bizə münasibəti məlumdur. Formal olaraq bizə münasibət pis deyil, tutaq ki, belə deyək. Amma faktiki olaraq münasibət necədir, onu biz deyə bilməliyik və bu hakimiyyətin bu parlament seçkilər keçirməkdə və parlamentin tərkibi formalaşmasında tutaq ki, məqsədi onun bundan sonraki ölkədəki siyasi prosesləri necə istiqamətləndirməsi ilə bağlı. Bu sadəcə olaraq bu elə adi bir parlament olur. Dediyim ki, bu yeni bir prezidentin ən ciddi dayaqlarından biri, hakimiyyət dayaqlarından biri olacaq. Və ölkədə əgər doğrudan da struktur dəyişikliklər olacaqsa, ölkədə doğrudan da çox ciddi islahatlar aparacaqsa, bu da parlamentin də payına çox şey düşür. Ona görə də parlamentdə kifayət qədər cəmiyyətin təmsilinə müxtəlif qüvvələrin olması vacibdir. Çünki islahatlar gedən ölkədə kataklizmlərdən qaçmaq mümkün deyil. Ona görə də əgər real islahatlar gedəcəksə, bu real islahatlar ölkədə daha ciddi təsadlara gətirməsi parlamentdə müxalifət geniş palitra ilə, söhbət adı Azərbaycan Demokrat Partiyadan gəlmir, geniş palitra ilə təmsil olunur. Burada müsavat hazırlığı, xalq cəbhəsi və digər. Biz iqtidara demirik ki, siz bizə mandat verin. Biz deyirik ki, biz aldığımız mandatları tutaq ki, bizə çatmasına mane olmayın. Yəni, bəzi adamlar bu parlamentə getmək məzələri düşürürlər ki, məsələn, bir hakimiyyət kiməsə parlamentdən mane olmaq, demək ki, o da gətirir, saxta mandat verir. Söhbət burada biz əziyyətimizə, alımızı dəri ilə, tutaq ki, xalqdan səs toplayacaqsa, o səslərin hesabından parlament düşməmizə mane olmamaqdan gedə bilər. Yoxsa hökumət heç kəsə saxta mandat gətirir, öz tərəfdarlarından başqa. Bu baxımdan mənə də gəlir ki, əgər iqtidarda uzağa gedən bir siyasətçilər varsa, ölkədə doğrudan da mövcud vəziyyəti düzgün hesablaya bilirlərsə, bu küçədə olan gərginliyi, küçədə olan iqtidar müxalifət mübarizəsinin parlament daxilində keçirməsində özləri maraqlı olmalıdır. Çünki niyə? Bütün dünyada məlumdur ki, bu parlament daxili müxalifət dövlət üçün, xalq üçün, cəmiyyət üçün, hakimiyyət üçün daha effektlidir nəinki meydan müxalifət. Çünki meydan müxalifətində iqtidar heç bir belə deyəndə, əvvəla xalq bilavasitə iştirak edir orada. İkinci də heç cür nəzarət edə bilmir. Amma parlament müxalifətində xalq kənarda qalır, xalqın təmsilçiləri bir-birinə mübarizə var. Bunun da açığı deyim ki, başqa qüvvələrin bundan istifadə etmək şansı çox az olur. Və yaxud da, çünki meydana mən cəmadı yığa bilərəm, Rusiya ya İranın hansısa bir kəşfiyyət olunca burada hər hansı bir hadisə törədə bilər. Amma parlamentdə tutur ki, mən iqtidarla debatdayamsa, xarici dövlətdə bunlar bizim daxil edə bilər. Bu baxımdan biz həm də dövlətimizin və cəmiyyətimizin təhlükəsizliyi baxımından cəmiyyətdəki qüvvələr nisbətlə uyğun parlamentin formalaşmasına çalışmalıyıq. Əgər cəmiyyətdə tutaq ki, bir 100 min nəfərin maraqlarını müdafiə edən adam parlamentə düşməyəcəksə, həmin 100 min nəfər çox radikal bir mövqədə duracaq. Yəni biz istəyirsə ki, cəmiyyətdəki qüvvələr nisbəti parlamentdə təmsil olunsun ki, Azərbaycanda ciddi belə deyək, gərginliklər olmaz. Bu gərginlikləri istəmiriksə, o qüvvələr nisbətinə uyğun parlamentin formalaşmasına çağırır. Təbii ki, biz indi fantaziyadan çıxış edə bilmərik ki, real müxalifətin çəkisi nə qədərdir, o boyda parlamentə təmsil edir. Olsa gələ parlamentin 90% müxalifət olsun. Amma ən azı müəyyən mənada müxalifətin parlamentə təmsil olunmasına ciddiyyətdə mane olmaq düzgün olmaz, çünki ölkə qarşısında duran problemlərin həllini də iqtidar tək öz cihinə götürməməlidir. İqtidar ağıllı olsa, düzgün siyasət aparsa, indiki bu gərginlik dövründə problemlərin məsuliyyətini ən azı parlamentdə partiyalarından paylaşa bilər. Çünki fərqi yox, sən müxafizəsən, iqtidarsan, ölkənin taleyinə, qanunverici orqan kimi sən nə məsuliyyət daşıyırsan. Ona görə də ən azı icra hakimiyyətində koalisiya yaratmırsa, məsuliyyəti bölüşdürmürsə, ən azı parlamentdə məsuliyyəti müxalifətlə bölüşdürmək üçün müxalifətin daha geniş tərkibdə, müxalifətdə təmsil olunması, parlamentdə təmsil olmasına mane olmamalı. Bu sağlam məntiq bunu deyir. Amma bilirsiniz, Azərbaycanda ümumiyyətlə sağlam ağıl məsələsi çox ciddi problemdir. Kim necə düşünür, hansı məntiqlə düşünür, İlham Əliyevə necə təsir edəcəklər, necə təzyiq edəcəklər,
xarici dövlətlər necə təzir edir. Bu artıq başqa məsələdir. Ona görə də bəzən hətta Azərbaycan iqtidarının özünün iradəsindən də kənar görürsən ki, bəzi proseslər baş verir ölkədə.